Məclislərə gedirsiniz, orada rəqs edəndə problemlər yaşayırsınızmı? Məclislərə gedirəm. Aldığım məclislər o qədər gözəldir. İnsanlar mənə o qədər gözəl isti qarşılır ki, çox az olur ki, problem yaşayıram. Demək olar ki, yaşamıram. Yaşadığım da problemin olur. Ağlayıb evə gəldiyiniz gün olub, onu mənə deyim. Yox. Heç? Niyə olsun ki? Yəni, xanım oturub, uşaq... Xanımlar özləri mənə dəvət edirlər. Rəqs eləyə, bir yoldaşının doğum günüdür. Deyir ki, arzusudur ki, sən gəlib rəqs eləyəsən. İnanın səmimiyyətinə. Sürpriz eləyir. Hə, çox xoşuma gəlir. Aygün gəlir, bir gözəl rəqs. Çox qəşəngdir. Neçə yaşa qədər oynayacaqsınız bunu? 3 il oynayacağım, daha bitirəcəm. 3 il? Bəli. Sizi kimi deyənlər çox olmuşdu, amma yenə də... Mən onlardan deyiləm, axı, hamı öz dediyi sözə sahibdir. Rəqimiz var. Harada? Bu rəqs. Olsaydı, xoşuma gələrdi. Hə? Hə, elə maraqlı olur ki, rəqib olanda. Yoxdur, deyirsiniz. O nəsə eləyirsə... Bilirsiniz, bizim rəqqasələrimiz var. Aha. Onları da əməklərini dəstəkləyirəm. Aha. Çünki ən azından onlar da mənim kimi bir rəqqasədir. Mənim üçün rəqqasələr, yəni, dəyərlidir, onu da deyim. Çünki biz oynayırıq, əziyyət çəkirik, yəni. Onu hansı bilməm, rəqqasə demişdi, mən deyir, utanıram, deyir, bu peşədə olduğumdan. Utanırdısa, onda niyə oynayırdı ki? Boş-boş danışırlar da, utanmaq zat nədir? Niyə bəyəm, nə edirik ki, utanırıq? Gözəl insanların, öz dəyərli xalqımızın qarşısında rəqs eləyirik. Bu rəqsi biz yaratmamışıq ki, bu rəqs əzərdən, dədədən, babadan olubdur. Yəni, bunu biz gətirməmişik. Şahın qabağında da oynayırdılar o vaxtlar. Bəli, bəli. Bizim hansısa aktrisamız, mən baxmışam, Qərib Cinlər Diyarında filmində. Səhv eləmirəmsə, Amaliyyə xanım Pənahova orada rəqs eləmişdi, yoxsa bilmirəm, başqa... Elə bir səhnə mən də xatırlayıram. Çox da gözəl idi. Mənim rəqs xoşuma gəlir. Mən özümü xoşbəxt hiss eləyirəm. Mən buna görə yaranmışam, düşünürəm ki. Bəli, Allah mənə elə eləməsin ki, mən rəqsiz qalım. Üç ildən sonra neyinəcəksiniz, yaxşı? Üç ildən sonra özüm üçün, bəlkə mən... Bir biznes qurmuşsun. Ailə həyatı qurdum. Hələ qurmamısınız, inşallah qurarsınız. Qurmuşam, övladım da var. Maşallah, neçə? Deyim ki... İki, bir. İki. Bir dənə. Allah saxlasın, böyük tip alacaqdır. Böyük. Neçə yaşı? Şok eləyib sizi. Çox gizlədir, deyir, şu an adını deyən kimi, yaşını deyən kimi fanatlarım ölür, yox olur. İnanın ki, çox xoşbəxtəm ki, Allah mənə elə övlad payı veribdir. Qız da oğlandı. Oğlandı, 15 yaşı var. Maşallah. Çox savadlı, çox tərbəli. Maşallah. Yəni, bunun üçün çox xoşbəxtəm. Biz çox belə gözəl ailəyik, mehribanıq, əsas odur ki, bir istilik var, bir-birimizə dəstəyik. Və mən 7 yaşım olanda deyirdim, rəqqası olacaq. Əslanım, oldu da.